problem olsa kanalizasiyada problem var. Demək kanalizasiya nə qədər burada cəmaatın kanalizasiyası varsa, bizim podvala, podvaldan deyə var orada lüfar, lüfdən əməli başlayıb çıxır. Da zil zibillər, mədəni də desəm, hamısı çıxır çölədir. O ağac var, ağacın dibi ağzına kimi dolu olur. 50 sant, 60 sant yuxarı qalxır. Buradan vurur deyə bura, deyə buradan çıxır. Yollar bastırıq olur, balot ol kimi olur. Bir də o tərəflər, hər tərəf, yəni bütün evlərin podvalı düşkünlərdir. Biyabcı günlərdir, iyi verir, iyilənir. Nə hərəkət eləmək olmur, nə pəncər açmaq olmur. Heç bir şey eləmək olmur. Kanalizasiya xətləri var burada yoxsa? Kanalizasiya xətlərini də özümüz çəkmişik. Əvvəldən qonşular yığışıb, çəkiblər. Yəni dövlət çəkmir bunu. Harasa yazılıb, harasa yazılıb və dəfələrlə deyirik ki, bir gün gələcək, sabah gələcək, nümayəndə göndəriləcək, yəni göndərilməyib. Biz dəfələrə müraciət elədik su dərəsinə. Yalandan anladılar ki, gəlirik, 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 gəlmirlər. Bütün millət antisanitariya bu virusla biz necə mücadilə aparaq? 18 il, 19 ildir biz bu evi tikmişik. 19 ildir bax bizim evin podvalı bu vəziyyətdədir. Yay, qış burada bizdə su var. Yay, qış. Evdə nəmişdik, evdə körpü uşaq. Bütün çöldə axan kanalizasiyanın suyu düz gəlir bizim evin altına. Hər gecə də evə ağcaqanad basır. Çünki çirkli suda dolur podvalı, podvaldan da qalxır evə. Neçə illərdir belədir biz burada bax bu vəziyyətdə yaşayırıq. Müraciət eləmişsiniz, nə deyiblər? Ərizə yazılıb, qonşular ərizə yazıb, aparıblar ora kanalizasiyaya, su idarəsinə göndəriblər. Deyiblər gələcək, hələ gələn yoxdur. Nümayəndə göndərəcək. Nə nümayəndə gəldi, nə özləri gəldi, nə bir cavab gəldi. Dünən də zəng eləyir, zəng dalınca su basır bizim evlərimizi, həyətimizi. Tövdə ifunət indi, görürsən də iyi. Deyir ki, gələcək, nümayəndə gələcək, alladır bizi, gəlmir nümayəndə, çıxmır. Bizi alladırlar, bizi alladırlar. Bunlar nəyə otururlar? Başda mənim başım çıxmır, havayı pul yiyə yiyə. Özlərini kökəldirlər, əməli şeylirlər. Bət biz də yazdıqıq, bu küçürlər bu üçün içində nətər gəlsinlər. Mən öz cavab sual verirəm onlara ki, gəlib yaşasın da bir gün burada görüm, yaşaya bilərlər onlar. Mən neyini, mən özümü öldürüm, attım, töküm qanı onların üstünə. Mən oca vadar olmuşam da. Allaha and olsun vadaram mən. Mən neyini, mən sənin başıma dönüm. Bax, görün neyini işte, bana çək mənim həyatım, hadi gəl çək. Töv kanal mənim həyatım donur. Bax, o günü yağış yağan günü, Allaha and olsun mənim evimin içində su gəlib. Belə bayra çıxa bilmirik biz. Çıxa bilmirik biz bayra. Belə dəhşət olmaz. Hökumət varsa baxsın bizə. Yoxsa baxmasın. Da biz yığılmışıq boğazaya. Belə şey olmazsaq. Bu yaxınlarda da yolu kəsdik. Suyu bir dəhər çəkdirdik. Suyumuz da yox idi. İndi də bu kanalizasiya. Bax, bax, bax da iynə durmaq olmur. Biz insanıq, biz vəhşi deyilik. Da biz. Mən sual verirəm. Da o oturanlara, o bəşdə oturanlara mən sual verirəm. Mən də insana, mənim də hüququm var, mənim də bəli, 30 il haqqım var, mən tələb eləyim, mən haqqımı tələb eləyim, mən gəlib düzətsinlər, bilmirəm mən, yoxsa yol kəsiləcək, belə nə olsa olacaq, bilmirəm, gəlib baxmasa da. Bu kanalizasiyalar düzələncə öldürəcək özümüzü o asfaltın qırağında, od vurub yandıracaq, amma bunlar xahiş edirəm, sizdən düzətmək lazımdır. Uşaqlar çölə bayra çıxa bilmir, səhər pəncərəmizi açırıq ki, keşə hava götürək, amma biz kanalizasiyayı götürürük. Girdim qışda, şəkər adamı idim, girdim suyun içinə, xayətim basmışdı, kişi qaylaqlardı evdə. Qıçım tutulub, indi xəcərət də çəkəyəm, yeriyə bilməyəm. Xala, bə necə yaşırsın? Bax, burada bu idam, bu üfunətlə. Məni salan xəstəri gəl, şəkər adamı elə bu saldı. Məni bu saldı. Baxın, bax, kanalizasiyadır, bax, dolub evin altına. Day, bəs necə yaşırsınız, bax, belə bu vəziyyətdə? Mənim evimdir, deyə belə. Gündə uşaq xəstələnir. Bu, bunun devi, mənim devim. Altı bu gündə. Gündə uşaq xəstələnir, gündə uşaq müalicə. Anca mundarlıq, mundarlıq. Deyə ağaç quruyub. Deyə kanalizasiyanın suyuna ağaç quruyub. Dolu vuralar, pastanə boğulub, qurulub. Ərizələr yazılmış. Hamısı var. Ağaç, iki ağaç, ağacın quruyub. Baxmırlar. Baxmırlar, müraciətə baxmırlar. İndi gəlirik, bu saat gəlirik, indi gəlirik, bu saat ki, alladırlar. Yenə də biz burdan dövlətimizə güvənirik, prezidentimizə güvənirik. Xahiş edirəm, bu haqda bir ölçü götürürsün. Yay uşaqlarımız bu avqust ayı, iyul ayı gəldi, xəstələnirlər. Qarın gedmə, qusma, aparıq həkimə, bir infeksiya düşür. Nəyədən düşür? Uşaqdır, gəlib oynayır burada palçıqla, tozla, torpaqla. Dəhşət olur, xəstələnir uşaqlarımız, qalırıq indi biz kanalizasiyaya pul verib düzəltək, uşaqlarımızı həkimə aparaq, çətindir. Bu uşaqlar burada necə yaşasın? Bu uşaqlar burada necə, bu mafəmizlikdə bu uşaqlar hansı virusla mübarizə aparaq? Taksi də baha gəlir.